mənim üçün şəndir, Pardabena da imha edir. Seyidova Fatimə, müəlliməsi Fəhimə Məmmədova. Adam sevirəm səni gözəlim.
hər zaman uğurları bol olsun. Müsabiqələrdə, konsertlərdə məhz bizim birincilər birinci olsunlar. Səsləri həmişə gözəl yerdən gəlsin. Hər bir işin başlanğıcı olduğu kimi tamamı və sonu da var. Və demək olar ki, artıq tədbirimizin sonuna çatmışıq. Alqışlarınızla səhnəyə birinciləri dəvət etmək istəyirəm. Çıxış edir, kor, əziz sən vətən. Thank you.
già. Arzu müəllimə və Aydan müəllimə sizə böyük
istediklerimizi bildirdik. Aziz valideynler, bugün ben bütün kolektifimiz adından hamınızı təbrik edirəm, göz aydınlığı verirəm. Arzu edirəm ki, evlatlarınızın səsi bundan da yüksək səhnələrdən gəlsin. Fəxr edəsiniz onlarla. 2009-cu ildə bu möhtəşəm bina bizə təhvil veriləndə gözlərimizə inanmadıq. Yəqin ki, köhnə musiqi məktəbini hər bir valideyn tanıyır. Dar otaqlar, qaranlıq otaqlar, birdən-birə geniş bir otaqlara, birdən-birə geniş bir foyeyə, sinif otaqlarına gəldik, bilmədik nə edək. Siz inanırsınız ki, bu uşaqlar o qədər daxilləri zəngindir ki, inanırsınız nə qədər bunları sıxmışım, sıxışdırmışım. Bəlkə də birinin 10 dənə burada nömrəsi ola bilərdi. 2011-ci ildə ilk dəfə not burada bayrama təşkil olundu. Artıq bu illərim, ilk dəfə not bayramı keçən uşaqlar artıq bu illərim 7-ci sinifdə təhsil alırlar. Mən bizə yaxından iştirak edən, kömək edən müəllimlərə öz dərin təşəkkürümü bildirirəm. Yəni komissiyaya üzvü olmuyor, bizə yaxından kömək edən Arzu müəlliməyə, Şəfək müəlliməyə, Nigar müəlliməyə, Arzu müəlliməyə xüsusilə öz təşəkkürümü bildirirəm. Yəni Arzu müəlliməyənin burada çox böyük rolu var. Kömək edən müəllimlərə, bax orada oturan müəllimlərə öz dərin təşəkkürümü bildirirəm. Burada bəzək, ondan sonra uşaqları yığmağı, hər bir şeyə görə öz təşəkkürümü bildirirəm qızlar sizə. Və bizim burada bir nənəmiz əyləşir. Və ölkədə nənələr çoxdur. Mən istəyirəm onu qeyd edəm. Müşfiq Sahib məktəbinin dərs hissə müdürü Təranə müəlliməni dəvət edirəm, nənəmizi. Və bütün nənələrin simasında sözü sizə veririk. Mənim danışmaq fikrim yox idi. Bu tədbir o qədər xoşuma gəldi ki, yerimdə özümü saxlaya bilmədim. İlk növbədə Rafiq müəllimizə təşəkkür edirəm. Belə səliqə saxlamaq üçün, belə gözəlliyi üçün, hər şey üçün çox sağ olun. Və sizin timsalınızda müəllimlərin hamısını, heç birini ayırmıram. Mən dəfələrlə burada məşqlərə gəlmişəm, işte qulaq asmışam. Doğrudan çox əziyyət çəkiblər. Çox sağ olun müəllimlərin hamınızı. Mən Rüstəm adından da sizi təbrik edirəm. Çox sağ olun deyirəm. Rüstəm də əziyyətini çox cəymişsiniz. Və arzu edirəm ki, bu səhnədən, bu kiçik idamların, bu səhnədən ilk adımları dünyanın hər yerindən gəlsin. Və sizin adınızı, bütün kollektivin adını başını həmişə uca tutsun. Çox sağ olun hər şeyə görə. Nənələri, babaları, ataları, nənələri bir kiçik bir özümü o qədər sevdirəm ki, nənələrim ki, ən çox sevdirəm nənələri. Hamınızı təbrik edirəm. Çox sağ olun. Minnətdarım sizə. Bayramınız mübarək olsun. Sağ olun. Uşaqlarımız yallı keçəcəklər günahırda. Qamın ifasında yallı rəqs ilə bayram konsertimizi başa vururuq.